İslam ve demokratiya. Salam, hər vaxtınız xeyir olsun. Azadlıq Radiosu və İnternews Azərbaycanın birgə layihəsi olan İslam və Demokratiya verişi efirdədir. Bələdçiniz mənə Mülki Məmmədov. Bu dəfə müasir dünyada sələmdən danışacağıq. İslam sələmə, faizsizliyə haram olaraq yanaşır, amma müasir dünyada kredit, ipoteka kreditləri kimi şərtlər artıq qaçılmaz olduğundan müasir dünyada sələmə başqa cür yanaşmaq mümkündürmü? Məsələn, kiminsə ehtiyacı varsa, həqiqətən də ehtiyacı varsa, ev alması, maşın alması və başqa şeylərdən ötürü kredit götürməsi mümkündür. Üstəlik, insanların əllərində olan müəyyən vəsaiti depozit üçün müəyyən gəlir əldə etmək üçün banka qoyması da İslam'a görə halaldır ya haramdır. Bütün bu məsələlərdən danışacağıq qonaqlarımız, qəhrəmanlarımız və ekspertlərin yardımı ilə. Qonağımız İçəyir Şəhər Cümə Məscidinin axundu Surxay Məmmədlidir. Xoş gəlmisiniz. Çox sağ olun, minnətdaram, çox sağ olun. İlk öncə istəyərdim ki, müzakirəyə keçməzdən öncə bir qəhrəmanımız var. Əvvəlcə onun əhvalatını eşidək, sonra müzakirə eləyək. İslam və demokratiya. Evim yoxdur, maşınım yoxdur. Amma mən də yəni ehtiyat eləmişəm. Qəhrəmanımız Kənan Rövşənoğlu gənc ailə başçısıdır. Bir övladı da var. Evsizlik problemindən əziyyət çəkir. Kreditlə mənzil almaq imkanı var, amma buna getmir. Çünki sitayiş etdiyi İslamın bunu qadağan etdiyini deyir. Quran-Kərimdə sələmlə bağlı konkret ayələr var. Şəriətdə dəyiq hökmlər var ki, sələm almaq, vermək, vasitəçi olmaq haram. Verdiyin pula görə borc verib, əlavə faiz almaq bir müftəxorluqdur və ən böyük günahlardan biridir. Birbaşa Quranda adı çəkilən günahlardan biridir. İslamda ən böyük günah, ən ağır günah yalandır. Ondan sonra növbəti yerlərdə hardasa müftəxoruq da möhtəkirik sayılır. Birbaşa Quranda adı keçən günahlardır. Ona görə ən ağır günahlar kateqoriyasındadır. Kənanın sözlərinə görə İslamda faizlə pul götürüb, onun hesabına əşya almaq üçün istisnalar tapmaq olar. Məsələn, əgər yaşamağa yerin yoxdursa, evsiz qalmışsansa, bu çox zəruridirsə, belə hallarda kreditlə ev alınmasına icazə verilir. Hətta bu haqda bəzi şəriət hökmləri də var. İpoteka, məsələn. Bu şeylərə icazə var. Məsələn, ev üçün güzəşt var, məsələn, ev istisnadır. Konkret pul, məsələn, götürür, gedin ondan maşın almaq biraz şübhəlidir, o da sələmə hesablanır. Amma məsələn, borç şəklində götürür, biraz baha qiymətinə alıb, yəni xırda istənənlə ödəmək, buna icazə var, mən bildiyim qədəri. Buna baxmayaraq, ətrafındakı bir çox dindar insanlar kimi, Kənanın özü də bu məsələdə ehtiyatlı davranmağın tərəfdarıdır. Yəni, o bankdan kreditlə ev və ya maşın almağa tələsmir. Bunun üçün kreditlə yanaşı alternativ yollar axtarır. Bir də həssas mövzulardır. Ehtiyat edirəm şəxsən bu məsələ üçün. Bir qədər o məsələlərdə. Məsələn, görə qədər açıq istifadə eləməmişəm. Amma yenə deyirəm, o bəzilərində güzəşlər var. Düşünürəm ki, ya pul yığam, ya məsələn, dostlarım olsa, inşallah pul olsa borc alam. Ancaq hələ ki, yoxdur, hə? Elə dostlar ki, imkanı. Hələ bir şey yoxdur. Ona görə, yəni, hələ ki, evim də yoxdur. Qəhrəmanımız Kənan Rövşənoğlunun əhvalatını reportyorumuz Fərəh Sabir qızı çatdırdı. Burada özümü tutmaq istəyirəm qonağımıza, İçəri Şəhər Cümə Məscidinin axundu Surxay Məmmədliyə. Bu məsələ ilə bağlı, sələm, faizlə bağlı, xüsusən də indiki dövrdəki ipoteka və başqa ehtiyac kreditləri ilə bağlı İslamın münasibəti necə ifadə eləmək olar? Bismillahirrahmanirrahim. Mən ilk öncə Allahdan arzu eləyirəm ki, hələ bu günləri toxunduğumuz bir mövzu, sələmlə bağlı olan mövzudur. Bu xalqımızın içində bu böhran yaşanır. Allah Taala tezliklə bu xalqımızın içindən bu böhranı götürsün və evsiz eşiksizlər də təbii ki, Allah öz arzularına çatdırsın. Ümumiyyətlə, Quran və İslam nəzəriyyəsi artıq çox insanların hərəsinin özünün xüsusi düşüncə tərzi var. Özünün xüsusi Qurana və İslama yanaşma tərzləri var, amma sələmə gəldiydi isə, sələmin adından göründüyü kimi və bizdən də əvvəl qəhrəmanlar, o natiqlər biz dinlədik və onlar öz fikirlərini dedilər və Qurandan hətta statlar da vurdular. Sələm əlbəttə ki, faizdir, faiz də İslamda haramdır və bu günləri bəzi gənclərimizi və bugün müasir düşüncəli insanları düşündürür ki, yəni, faizin ola bilər dərəcə növləri var, 5 dərəcə, 3 dərəcə və yaxud bankalarla müəyyən mənada əlaqəyə girirlər. Onlar artıq, belə deyək, faizin az olmasını istəyirlər. Faizin az və çoxu İslamda önəmli deyil. Yəni, bir şey ki, əgər haramdırsa, haramın zərrəsi də, haramın toplusu da haramdır. Yəni, onun üçün 1 dərəcə, 10 dərəcə önəmli deyil. Ümumiyyətlə, sələm İslamda faiz haramdır. Bəzən artıq bu insanların arasında böyük bir daxili xəstəliyə çevrilib. Yəni, nə mənada? Bugün Respublikanın
əksəriyyət, yəni xüsusən bölgələrdən danışıram və paytaxtı da mən artıq nəzərə alıram. İnsanların çoxunu dindirəndə və çoxu da deyir ki, mən ya şəxsi bir insandan faizlə pul alıram və yaxud banklara kreditlə girib pul alıram. Və bu, əlbəttə ki, bu günləri həssas olan məsələlərdən biridir. Yəni, bu gün insanların, bəlkə də o xüsusi insanlar var ki, onların ruhlarını qıcıqlandıran bir məsələdir. Amma gəlin, biz buna biraz obyektiv yanaşaq, biraz xüsusi olaraq həssaslıqla yanaşaq. Yəni, Qurani Kərimdə biz bilirik, Qurani Kərimdə Allah Teala bu məsələlərə ribadır, ondan sonra faiz verməkdir, müəyyən kredit şərtləridir ki, İndi müasir dillə desək, bunlar İslamda haram sayılır və İslamda əgər bir şey ki, kökü haramdırsa və günahdırsa, onunla heç vaxt insan nə ev ola bilər, nə insan mənsəb sahibi ola bilər, nə imkan sahibi ola bilər. Bu, insanları tənbəlliyə gətirib çıxardır. Düzdür, bizim nəzərimizdə, şuurumuzda budur ki, mən 100 min hər hansı bir insandan fərdi şəkildə pul alıramsa, ya bankdan gedib pul alıramsa, mən gedib qatılacam zəhmətə, gecə gündüz işləyəcəm, o pulun artıq belə deyək, faizini verəcəm. Yəni, bilavasitə bu insanda biraz ikrah hissləri yaradır. Yəni, tənbəlləşdirir, mənəvi cəhətdən insanı köləliyə salır. Əgər insan, belə deyək, çalışqandırsa, insan işləyəndirsə, insanın işləmək, əmək fəaliyyəti varsa, təbii ki, insan elə o gedib o işləsin, o faiz ki, nə qədər o qazancı eləyəcəksə, o qazancı insanın öz xeyri olsun. Nəinki getsin, hər hansı bir yerdən kreditlə və yaxud müəyyən bir faizlə pul götürsün və harama da girsin. Və respublikamızda və bugün paytaxtımızda çox insanlar artıq evləri də, ailəsi də hətta bu günləri real şəkildə deyim, dağılıb. Səbəblə, yəni mənə bir din xadimi kimi müraciət eləyirlər və sonda mən onlardan sual eləyirəm, sənin bu bəlaya düşdüyün əsas səbəbi nədir? Evin əldən çıxıb, maşınları var idi əldən çıxıb və yaxud hətta bunlar belə deyək, müəyyən bir mənada ən ağır intihar dərəcəsinə gəlib çıxardır. Və bunun da kökü təbii ki, faizə girirlər, bilmədən girirlər. Bəyəqlər qardaşımız çox gözəl qeyd elədi. İpoteka şəkilində bu günləri pulların götürülməsi. Əlbəttə ki, ipoteka şəkilində əgər pul şəkilində insanlara verilirsə, o haramdır. Amma bu günləri ipoteka şəkilində, yəni belə deyək, bankdan banka köçürtmə yolu ilə ev alırsa, maşın alırsa, müəyyən mənada bunun narahatçılığı aradan götürülürsə, gedir rahat bir evdə otura bilirsə və uzun illər boyu o, belə deyək, 10 ilə, 20 ilə, 25 ilə hətta o pulu ödəyə bilirsə, orada haramçılıq yox. Çünki artıq bunun bugün şəraiti, durumu artıq bu yerə gətirib çıxardır ki, bunun bugünləri ehtiyacı var. Amma söhbət o pullardan gedir ki, məsələn, bir adamın normal evi var, maşın da var, bəzən girir 100 min, 200 min banklardan pul götürür və yaxud şəxsi bir insanlardan pul götürür. Güya bunlar yeni bir ev alacaq və yaxud o pulları dövriyə verib fırladacaq, nə olacaqsa və sonda insan baxır görür ki, o qazandığı pullardansa artıq insan ziyanın və borcun içindədir. İslam ölkələrində belə deyil. Mən bu məsələni də qoy ön plana çəkim. Onlarda bank var və onların da bank belə deyək faizləri var. Onlarda pulun dövriyəsi var. Bu günləri İslam bankında hər hansı bir İslam dövlətlərində onlar bankdan pul götürürlərsə, şərt qoyulur, orada müqavilə var. Deməli, bunlar xeyrə zamindirlər, xeyrə dururlar, amma bir adam 100 min əgər İslam bankından gedib pul götürürsə, ziyanda olduğu zaman artıq bank onu belə deyə güzəşt eləyir. Güzəşt kreditlər var. Yəni artıq da onu sıxmır, onu boğmur, onu əziyyətə salmır. Aha, təşəkkür edirəm sizə cavaba görə. Əsasən ipoteka kreditlərinə bankdan müəyyən məqsədlər üçün kredit götürməkdən danışdıq, bəs kimsə öz əlindəki pulu müəyyən faizlə gəlir əldə eləmək üçün banka qoyursa, bu halda necə? Yəni, əlində olan pulları yatırım eləyir bankda. Bəli, depozit kimi əmanət qoyur, bundan danışırıq. Əgər bu adam, belə deyək, müəyyən bir faizlə, müəyyən bir, belə deyək, əgər onun pulu, belə deyək, sərmayə qoyulsa, aradan gidə bilər və yaxud ola bilər ki, bunun elə bir vəziyyətdədir, sabah gəlib bunun evindən o pulları götürə bilərlər. Əgər bir bank sistemi olaraq etimadlı, söhbət etimaddan gedir, inamlı bir bankdırsa, o bankın sabahları və sabahı da varsa, əgər o pulu qoyursa, əlbəttə ki, orada haramçılıq olmaz. Çünki orada mühafizə məqsədi var. O pulunun və canının mühafizəsi burada var. Elə adamlar var ki, bəli, bu günləri 100 min və yaxud 50 min hər hansı bir miqdarda, civarında miqdarında pul varsa,
müəyyən bir adamlar ya kimsə vasitəsilə xəbər verirlər və o adamı nəzarətə qoyurlar. Gəlir onun evinə də, malına da, canına da, hətta evladlarına da ziyan vurur. Və bu məqsədinə əgər bu yatırım bankda yatırım eləyirsə, o pul orada əmanət olaraq qalırsa, istənilən vaxtı o pulu götürə bilirsə və cüzi miqdarda əgər o pul gəlirsə üstünə, ümidvarım orada haramçılıq olmaz. Çünki haram o şeydir ki, İnsan o pulu hər hansı bir şəxsə verir, məsələn 100 manat verir, deyir ayda bunu 30 manatı mənə verməlisən. Qazandın, qazanmadın. Və söhbət bundan gedir və məhz bu dəyərlərdən gedir və əlbəttə ki, o da haramdır. Aha, təşəkkür edirəm. Amma bir şey də var ki, bu faiz halal-haram söhbətlərinə əsasən son dövrlər Azərbaycanda digər dini təriqətlərin də yayılmasından sonra daha çox eşidilməyə başlayıb. Hətta Bəzilər də var, deyirlər ki, ümumiyyətlə, bankla bağlı nə varsa haramdır, çünki orada faizlə olan pullardan istifadə olunur, hətta bankda işləmək də deyirlər haramdır. Xeyr, bankda işləmək haram deyil, çünki bu, mənim əlimdə elə bir sənətim yoxdur ki, yəni belə bir qanun yoxdur ki, yəni mən heç vaxtı mən əsasız danışmıram, məntiqsiz danışmıram və bugün mövcud şərait var, bugün dünyanın hər yerində, müsəlman dövlətlərində, qeyri-müsəlman dövlətlərində bugün bank sistemi var və bank sistemində müəyyən işləyən insanlar var. Necə ola bilər ki, mən bugün bankda ən məsul bir vəzifə tuturam, ya inzibati bir vəzifə tuturam və yaxud da mühasibat uçotu var, məsələn, bugün hesablama palatası var, sistemi var orada. Mən orada bir şöbədə işləyirəmsə, əlbəttə orada məvacib alıram, maaş alıram. Əgər burada müstəsna hal var. Məsələn, mən bu günlərin normal şəkildə oradan məvacib alıramsa, maaş alıramsa, bunun heç bir haramlığı yoxdur. Bank və yaxud qeyri-bank. Yox, hər hansı bir insan əgər bankda və yaxud qeyri-bankda istənilən bir adamı işə götürürsə, belə deyək, onun üstündə müəyyən deyir, filan qədər verməlisən, mən səni işə götürürəm və yaxud bankda müəyyən bir dövriyyə sistemi var. Deyirlər ki, bunu eləməkliyinə filan şapkanı mən səndən alacağam. Əlbəttə, bunlar haramdır. Məsələn, bu günləri belə deyək, 30 min götürən insan gəlir bir nəfər bank adamlarının birinlə əl tapır. O deyir ki, bəli, bunu mən sənin üçün şərait yaradıram. Məsələn, oradan şapka, filan qədər şapka mənə verməlisən. O haramdır və əlbəttə ona getmək olmaz. Amma bugün bir məsul insan olaraq bankda işləyir. Hətta onun sübürgəsindən tutmuş, onun belə deyək, rəhbərinə qədər, o bankın müdürünə qədər. Əgər məvacib alırsa, normal bir belə deyək, işi varsa, ailəsin və balalarını dolandırırsa, əlbəttə ki, bu özü halaldır. Və bir məsələni də mən qeyd edim. Peyğəmbər İslamın özündən sual verirlər. Ya Rasulullah, halal haramı nə cür biləm? İndi bizdə elə bir, belə deyək, balans yoxdur ki, insanın bizdə bu pul halaldır, haramdır. Amma müəyyən İslamı hüquqlara görə və Quranın ayələrinə görə, ayinlərinə görə biz halal haramı təyin edə bilirik. Amma Peyğəmbər İslamın özü lakanik olaraq halal haram məsələsində cavab verib. Peyğəmbər İslam buyurub ki, halal haramlığın bir şəxsin halal haram olmaqlığın və onun malının halal haram olmasının sübutu yalnız hara xərclənəcək, oradan bilə bilərsiniz. Məsələn, bu günləri heç bancı götürmürəm, sələmçiliyi götürmürəm, faizi götürmürəm. Bir insan müəyyən bir məbləğdə pul vəsait əldə edib. İndi hansı yolundan halal haram deyə bilmərəm. Gedir elə bir yerlərə xərcləyir ki, o yerlərin özün Allah bəyənmir. Bəli, bu günləri belə deyək, maariflənmə ehtiyacımız var. Bu günləri insanların təhsili var, bugün təhsilə pul xərclənmir və yaxud bir yetim, fəqir, məzlum, ehtiyaclı insanlar var, onlara pul xərcləmir. Müəyyən bir yer ki, var, heç ora nə Allah bəyənir, nə cəmiyyət onu bəşər bəyənmir və gedir ora pul xərcləyirsə, əlbəttə ki, o haramdır. Bugün normal bir insan əgər ailəsini dolandırırsa, belə deyək, xeyir-şərdə iştirak edə bilirsə və cibində kifayət qədər pul varsa, halal-harama riayət edən insandırsa, bu kifayət qədər hər hansı bir yerdə işləyə bilər, orada şərt qoyulmur bank və yaxud qeyri-bank. Aydındır. Pulun halal-haramlığından söz açdınız, mənə maraqlıdır. Siz deyiniz, insanın pulu hara xərcləyəcəyindən də asılı ola bilər pulun halal-haramlığı. Məsələn, kimsə pulunu rüşvətlə, cəmaatı soymaqla, aldatmaqla, elə sələmlə qazanıb, amma bir hissəsini halal yerlərə xərcləyir, yaxşı işə yatırırsa. Onda həmin pul halal olur. Mən sizə bir şey deyim və mən artıq 25 il, 30 ilə yaxındır bu cəmiyyətin içindəyəm. Və mənim özümün, bu yenə deyirəm, subyektiv fikrimdir və mənim təcrübələrimdə də rast gəlib. Heç vaxtda haramdan yığılan pul gedib o halala yatırım ola bilməz. Bunu mən konkret olaraq, yəni mənim əlimdə bir fakt da var, yüzlərlə belə fakt var. Çünki mən görmüşəm həyatda bir insan gedib bunun başını kəsir, onun cibinə girir, oğurluq eləyir, müəyyən bir mənada insanların həyatı ilə oynayır, milyardlar yığır və milyard sahibi olur. Və mən onun yanına getmişəm ki, bizim tələbələrin birinə ehtiyacı var ki, bugün bunu illik haqqını köçürmək lazımdır. Deyir, çox təəssüflər olsun, hacım, mən o pulu verə bilmərəm. Deyirəm, niyə? Deyir, çünki
onun mənə nə faydası var? Çünki haramın mərkəzi var. Haram insanın qəlbində müəyyən bir nöqtə yaradır. İmam Cəfər Sadiq əleyhissalam, 6-cı imamın yeri gəlmişəm, bunu əlavə edeyim. İmam Cəfər Sadiq əleyhissalamın özü deyir ki, hər bir insanın qəlbində dünyaya gələndə, yəni ürək bir ağ ləkiyə bənzəyir. Yəni bütün insanlar qəlbi sağlam olur, ondan sonra qəlbi pak olur. İnsan günah etdikcə, o ağ ləkələr qara ləkələrə çevrilir və bütövlükdə Quran-ı Kərimin Bəqərə surəsində bir ayə var. Deyir, insan artıq günah və haram yedikcə, günah etdikcə insanın qəlbi qəsavətləşir, möhkəmləşir və artıq Allahın zikirlərindən bixəbər olur və ona haqq söz olaraq çox xoşa gəlmir və onun meyli, şuuru ancaq harama tərəfdir. Mən bəlkə də 99% deyərəm, indi 100% tam əmin deyiləm, o 1% orada qalır. Bu haram yiyənlə insanların, haram qazancı olan insanların az bir miqdar ola bilər ki, müəyyən bir miqdarda o halala pul xərcləsin. Mən bunu görməmişəm. Yəni bu artıq biz 21-ci əsrdə yaşayırıq və bunu da biz görmüşük. Halalla yaşayan insanlar təbii ki, müəyyən bir miqdarda pulu varsa, yəni o halal insan heç vaxt da zəngin ola bilmir. Amma müəyyən bir mənada onun qəlbi zəngin olur. İstər istəməz o yardımçı rolunu oynaya bilir. Bu günləri bəli milyard sahibi əgər ona bu gün gəlib təhsil haqqını mən xahiş edirəm, o vermirsə, amma baxırsan görürsən gedir hər hansı bir Avropa ölkələrində müəyyən yerlərə pul xərcləyir, gəlir deyir ki $300,000 pulum çıxdı. Halbuki 3000 versəydi bəlkə Allah onun dünyasını da və axirətini də yaxşı eləyərdi. Bəlkə onu xums misalında eləsəydi. Bəli bu günləri yüz minlərlə, milyardlarla olan insanlar var ki, nə gözəl olar ki onlar pullarının xumsunu versinlər. Xums verəndə malının 1/5%-ni verirsən, artıq o pul haram halala çevrilə bilər. Amma bugün haramla toplayırsa, o necə xumus verə bilər? Çünki o xumus o üçün adiləşib və bəlkə də sıfıra bərabərləşib. Onun qəlbində artıq o möhür var. O möhürü əvvələ təmizləmək lazımdır. Aydındır, təşəkkür edirəm. Bu İçəri Şəhər Cümə Məscidinin Axundu Surxay Məmmədlinin fikirləri idi. Sələm kredit məsələsinə bağlı Azərbaycandakı İslamın digər təriqətlərinin daşıyıcıları, nümayəndələrinin də fikirlərini öyrənmişik. Məsələn, Türkiyədə təhsil alıb İlahiyyat elmlərinin namizədi olan Aqil Şirinov bu sualımızı belə cavablandırıb. Bilirsiniz, İslam'a göre esas prinsip bundan ibarətdir ki, haqsız qazanc olmaz. Əgər bir sərmayə varsa, bu sərmayə mütləq müəyyən bir işə mi və ya başqa bir şeyə yatırılmalıdır ki, bu sərmayədən o şəkildə qazanc əldə olunsun. Yoxsa bunu sələm şəkildə vermək qəti şəkildə qadağandır İslamda. Kreditlə alma mövzusunda artıq bilirsiniz, günümüzdə biraz qaçınılmaz olubdur. Ona görə bəzi İslam alimləri deyiblər ki, əgər qaçınılmazdırsa, zərurətdirsə, kredit barəsində onlar deyiblər ki, kredit almaq olar. Bankdan pul götürmək belə zərurət halına alıbdırsa artıq, bəzi İslam alimləri deyiblər ki, bu olar, mümkündür. İnanan insanların bir çoxu. Mümkün olduqca bu faiz məsələsindən qaçınmaq istəyirlər. Amma elə insanlar da məsələn tanıyıram ki, yəni bu insanlar artıq zərurət olduğunu anlayıblar bunun. Zərurət olduğuna görə məcbur olub götürüb. İslam və demokratiya. Bu Aqil Şirinov idi, Türkiyədə təhsil alıb İlahiyyat elmləri namizədə olan sorğu iştirakçısı. Sələm, faiz kredit məsələsinə bağlı sualı Elmlər Akademiyasının Əliyazmalar İnstitutundan Sələfi təriqətinin davamçısı olan Əkrən Həsənova vermişdi. Onun cavabı belə oldu. Konkret olaraq əgər orada faiz söhbəti varsa, yəni bu haramdır. Amma bu ipoteka kreditinin şərtləri mən dəqiq bilmirəm də burada faiz varsa əgər, sonra əlbəttə İslam dini bunu yasaqlayır. Amma bunu borc şəklində versə o başqa məsələ. Yəni sonra tədricən onu qaytarmaq mümkündür. Faizin böyük və ağır günah olduğunu dərk eləməyənlər, yəni bu cür işlərə gedirlər, nəzərə almırlar. Yəni müəyyən bir qisim müsəlmanlar var ki, yəni onlar həqiqətən də ehtiyac içində olduqlarına görə, yəni məcbur olurlar ki, faizə girsinlər. Yəni faizlə hər şey alsınlar, həm ipoteka krediti götürsünlər və yaxud da ki, yəni borca da bəzən görürsün ki, faizə də girənlər var. Ancaq həqiqətən də faiz almaq böyük günah hesab olunur da İslam dininə görə. Alimlər hətta fətva veriblər ki, bankda işləmək də belə, yəni olmaz. Yəni çünki orada faiz söhbətləri var ona görə. Ona görə də biz də razı olmamalıyıq müsəlman kimi. Yəni Allahın razı olmadığı üçün biz də razı olmamalıyıq. İslam və demokratiya. Kredit məsələsi ilə bağlı Əkrəm Həsənovun da Sələfi cərəyanı daşıyıcılarının da fikirlərini çatdıran sorğu iştirakçımızın sözlərini eşitdik və burada sonda İçəri Şəhər Cümə Məscidinin Axundu Surxay Məmmədliyə qonağımıza üzümü tuturam. Az öncə eşitdiyiniz fikirlərə münasibətiniz necədir və bu məsələ ilə bağlı son sözünüz?
Buyuruz. Mən o iki natiqləri dinlədim. Təbii ki, o məsələləri biz də vurguladıq. Faiz bütövlükdə haramdır. Onun manatı ya 100 manatın faiz və kredit məsələləri əgər olmuş olsa, yəni faiz adı faizdirsə, sələmdirsə, bu bütövlükdə bir mənalı haramdır və qətiyyətlə məqbul sayılmır. Və ümumilikdə qardaşımızın bir gözəl orada sözü oldu, dedi ki, müstəsna hal olmuş olsa, əlbəttə müstəsna hal bunu biraz da açıqlamağa ehtiyac var. Yəni, o hansı müstəsna hallar var? Bu günləri bəli, bəşəriyyətin çoxu dünyaya gələndən ölənə qədər hamısı imtihanda və çətinlikdədir. Bəli, Quran-ı Kərim deyir ki, innə məl usri yusra. Hər bir insanlar çətinlikdən rahatçılığa çıxılır. Yəni, bu günləri əgər bizim gözümüz faizə bugün sələmə tikilmişsə, onda biz həyatda o səy prinsipinə riayət eləyə bilmirik. İnsan səy eləməlidir, insan çalışmalıdır və çətinlikləri aradan götürməlidir. Mən elə bilirəm ki, o faizin, o kreditin, pulun ayda, məsələn, 300 manat, 500 manat qazanıb əgər banka verəcəksə, nə gözəl olar, 300-500 manat əgər qazanırsa, halal yolla yığırsa və müəyyən mənədə bu ev də sahib olur, eşi də sahib olur və maşın da sahib olur. Və bütövlükdə, mənim ümumiyyətlə, yenə deyirəm, subyektiv fikrim budur ki, bu günləri çalışmaq lazımdır. Faizə girmək məsələsi artıq haramlıq kimi insanların beynində, şuurunda qəbul olunmalıdır. Yəni, faiz haramdır, faizə girmək olmaz, faizin nə 1 manatı, nə 3 manatı, 5 manatı insanlara fayda verə bilməz. Milyard sahibləri gördük, onlar faiz verdilər və imkansız sahibləri gördük, onlar faizə girdilər. Hər ikisi də iflasa uğradı, hər ikisi də bədbəxtçilik oldu və sonda onlar dedilər ki, ey kaş, bir quru çörəyimiz olaydı, yiyəydi və sonda bir kiraya ev kimi yaşayaydı. Bugün dünya kirayədir və bugün yaşadığımız hər hansı bir ev kiraya misalındadır. Bir zaman dönəcəyimiz yer Allaha tərəfdir və Allah hər bir insanın nəfəsin və yaşadığı bir saatin və saniyanın hesabını insandan soracaq. Ona görə insan dünyanın bəzi meyllərinə uymamalı, insan bəzi fikirlərə getməməli. Yəni bu günləri respublikamızın, məmləkətimizin və dünyamızın sağlam olmaq istəyirik, sağlam tərzdə gənclərimizi yaşatmaq istəyiriksə, bunları faizə öyrətmək yox, bunları çalışqanlığa, səy etməyə, bunları əmək fəaliyyətinə öyrətmək lazımdır. Nəinki tənbəlliyə. Sələmin kökü əgər haramdırsa, bir şeyin ki kökü haram və günahdırsa, burdan insan fayda ala bilməz. Peyğəmbər İslam deyir ki, bir şey ki haram və günahdırsa, insanlara fayda gətirən bir şey ola bilməz. Ziyandan başqa bir şey deyil. Mənim sonda nəticəm budur. Təşəkkür edirəm. Çox sağ olun. Bu İçəri Şəhər Cümə Məscidinin axundu Suruxay Məmmədli idi. Azadlıq Radiosu və İnternews Azərbaycanın İslam və Demokratiya verişində isə bugünlük bu qədər. Bugün sələmdən danışırdıq, kreditlər, ipoteka kreditləri, banklara depozit üçün gəlir əldə eləmək üçün pul qoymaq məsələlərindən danışırdıq. Bələdçiniz mən idim İlki Məmmədov, sağ olun, salamat qalın.